Dostlar, MAG daha bir vətənpərvər buraxılışı ilə sizin görüşünüzə gəlib. Təbii ki, MAG-in daimi izləyiciləri bilirlər ki, bizim verilişimizdə daim belə mövzulara geniş yer ayrılıb və bugünlərdə isə bu mövzu daha da aktualdır. Studiyamızın qonağı var, qonağımız Gənc Vətənpərvərlər İctimai Birliyinin sədri Müqamət Əliyevdir. Bizlə bərabərdir, birlikdə müzakirələrimiz olacaq. Müqamət müəllim, xoş gəlmişsiniz, salamlayırıq sizi. Gənc Vətənpərvərlər İctimai Birliyinin sədrisiniz və günümüzdə yaşadığımız hadisələr bilavasitə sizin İctimai Birliklə də bağlıdır. Çünki siz də məhz vətənpərvərliyi aşılayan ictimai birliklərdən birisiniz. İllər ərzində işlər görmüşsünüz, tədbirlər gerçəkləşdirmişsiniz. Qısa olaraq, ümumiyyətlə, sizin birlik haqqında məlumat ötürək gənclər daha da informativ olsunlar. Çox sağ olun dəvətinizə görə. Birinci növbədə qələbə naminə sizi təbrik edirəm. Mən hesab edirəm ki, büyük gündə sizin çağırışınız və eyni zamanda Azərbaycanın işğal altında olan torpaqlarda gedən döyüşlər, döyüş mövqeyində bizim tutduğumuz əskərlərimizin cəsarətli, çevikli, mərdliklə döyüşlərini biz izləyirik və bu baxımdan da bütün döyüş sərhədində olanlar, döyüşənlərə biz salamlarımızı çatdırırıq və bunlara uğurlar və qələbə naminə Şuşada görüşənə tək. Yəni, mən belə hesab edirəm. Və bildiyiniz kimi, Gənc Vətənpərvərlər İctimai Birliyinin təmər daşı 1990-cı ildə 20 yanvar hadisəsindən sonra qoyulmuşdu və bu Koroğlu Cəmiyyət adlandırılırdı. Yəni, o vaxtlar təbliğat təşviqat işlərinə böyük ehtiyac olduğuna görə, o vaxtda mən dövlət qurumlarında rəis mavini işləyən bir dövrdə belə hesab edirdim ki, yəni vətənpərvərlik insanlıqda milli mənəvi dəyərlərimizlə bağlı, Azərbaycanın müstəqilliyə doğru irəliləməsi ilə bağlı, yəni ki, addımlar atılmalıdır. Çünki nəyə görə deyirəm, dədə-babalarımızdan, mən Qaçaq Qaramanlı Qanboyağanın nəvəsi olaraq, yəni Göyçay mahalından əslən olduğuma görə, eyni zamanda nənəmizdən, babalarımızdan bu ermənilərin bizə qarşı apardığı, zaman-zaman bizə vurduğu ziyanlardan, əziyyəti gördüyümüz bir şəxs olaraq eşitdiyimlə bağlı, bu Gənc Vətənpərvərlər İctimai Birliyinin ilk yaradıcısı olaraq mən danışıram. 94-cü ildə Gənclər İdman Naziri yaranandan sonra, böyük bir müvafiq proqramlar qəbul olunan sonra və 96-cı ildə Gənclər Forumunun ilk keçirilməsində vətənpərvər mövzusuna cənab prezidentimiz, ulu öndərimiz, Allah rəhmət eləsin, geniş əhatəli çıxışında hər bir gəncin vətənpərvər ruhda böyüdülməsinə tövsiyə verilməsi 2002-ci ildə dövlət gənclər siyasətində ən böyük istiqamətdən biri gənclərin vətənpərvər ruhunda tərbiyə olunması, dövlətçilik, milli mənəvi dəyərlərimizin, əxlaqi dəyərlərimizin, milli atributlarımıza hörmət və ehtimalla yanaşmalarını tutaraq, rəhbər tutaraq, daha doğrusu bu Gənc Vətənpərvərlər İctimai Birliyinin yaranmasına nail olduq və 98-ci ildə təsis qurultayına keçərək 99-cu ildə təşkilatlanma işləri apardıq. Bəs gənclər arasında nəyi aşılamağa daha çox çalışırsınız? Gənclərə nəyi ötürürsünüz? Hal-hazırda 99-cu ildə fəaliyyət göstərən Gənc Vətənpərvərlər İctimai Birliyinin 24 rayon şöbəsi və üzv olan təşkilatların sayı 27-dir. Məqsəd və vəzifə yeniyetmə və gənclərimizin vətənpərvər ruhunda tərbiyə olunması, gənclərimizin fizik və psixoloji cəhətdən hazırlanması, daxili inamını, mərdliyini, cəsarətliyini, zirəkliyini, eyni zamanda dövlətə və dövlətçiliyə bağlılığını təmsil edirik və təbliğ edirik. Və eyni o zamanda da biz, belə deyək ki, çoxsaylı Gənc İctimai Birliyi 40-a yaxın layihələr həyata keçirmişdi, onun müəllif rəhbəri olaraq onu demək istəyirəm ki, bütün istiqamətlər bizdə gənclərin vətənpərvər ruhunda tərbiyə olunması ilə bağlı olubdur. Müqamət müəllim, bəs sizin fikrinizcə, bugünkü gündə əldə olunan nəticələrdə və gənclərimizdə formalaşan o vətənpərvərlik ruhunda sizin İctimai Birliyinin payı nə dərəcədədir? Bax, çox düzgün, aktual sual verdiniz. Məni çox sevindirir ki, o sualı verdiniz. Çünki Gənclər İdman Nazirinin keçirdiyi sorğular, respondentlər arasında keçirdiyi sorğular, eyni zamanda 2019-2018-ci ildə məlumatlar əsasən gənclərdə vətənpərvər ruhunun yüksək olunması məni çox sevindirdi. Mən də hesab edirəm ki, bugünkü gündə gənclərimizin bu ruhda tərbiyə olunmasında Gənc Vətənpərvərlər İctimai Birliyinin böyük bir payı var. Nəyə görə? Çünki ümumi təhsil orta məktəblərdə, ali təhsil məsələlərində bizim dayaq mərkəzləri çox fəaliyyət göstərir. Nümunə olaraq mən hök məmur adı çəkməliyəm, 247 saylı məktəbin adını çəkməliyəm, Nəsim rayonun, 2 saylı Səbali rayonun adını çəkə bilərəm, 8 saylı, 10 saylı, 31 saylı, 39, 19 saylı. Yəni, bu məktəblər vətənpərvər ruhunda tərbiyə olunmasında çox böyük bir önəmli işlər aparır. Ancaq ən əsas məqsəd odur ki, sizin sualınıza mən cavab verə bilərəm ki, bizim araşdırmalar, apardığımız sosioloji sorğular könüllər tərəfindən, respondentlər arasında bizim həmişə sualımız bundan ibarət olubdur ki, Azərbaycanın işğal altında olan torpaqlarımızı azad etmək üçün Ali Başkomandanın səfərbərliyi olarsa, siz hərbi
hissəyə çağırılırsa çağırılarsınız. Hansı istiqamət seçərsiniz və hansı ən salih hərbi hissədə, hansı hissələrdə xidmət edə bilərsiniz? Sualın cavabı bizdə olmuşdur, respondentlərin cavabları olmuşdur ki, xidməti seçim olmur. Yəni, hansı döyüş bölgələrini aparsalar, bizi əmr olsa, biz həmən o bölgədə qulluq etməyə hazırıq. Yəni, bu respondentlərin dediklərindən mən demək istəyirəm və son hadisələrin baş verilməsində, aprel döyüşləri ilə bağlı bizim çoxsaylı layihələrimizin həyata keçirilməsində, ümumiyyətlə, milli qəhrəmanlarımıza hörmət və ehtiramla bağlı çoxsaylı tədbirlər və layihələr həyata keçdik. Və bu tədbirlərdə təbii ki, biz də məlumatlıyıq, maksimum dərəcə çalışmışız ki, onları həm psixoloji cəhətdən tam hazırlıqlı edəsiniz. Həmçün onların qida baxımından hansı nemətlərin ora əlavə olunması, nələrin onların qəbul etməsi daha yaxşıdır. Yəni, bunlar haqqında da istəyirdik ki, elə özünüz məlumat verəsiniz. Bax, elə məsələn üçün mən sizə deyim ki, bu günləri insanı bütün dünya ölkələrini narahat edən qidadır. Bu sirr deyil ki, belə deyək də, dünya ölkələrində Amerika Birləşmiş Ştatlarıdır və ondan sonra İsveçdir, Danimarkadır, Almaniyadır, elə yaxın qonşu dövlətlərdir, yeni dəyişmiş modifikasiya olan qida məhsullarının idxalı ilə məşğuldur. Sirr deyil ki, Azərbaycana da gəlir. Ancaq buna baxmayaraq, bugünkü gündə benim əsas məqsəd seçdiyim, cənab prezidentimizin insanlarımızı sağlam ruhda böyütməsi, qida ilə bağlı istiqamə seçilməsi bugün Gənclər Fonduna, eyni zamanda Azərbaycan Respublikası qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi şurasında bu istiqamə seçirdi və bu istiqamətlə bağlı mən layihə təqdim etdim və layihə qiymətləndirdi, dəyərləndirdi və onun qalib oldu. Və gördüyünüz kimi görürsünüz burada deməli, yeni dəyişilmiş modifikasiya ilə bağlı maarifləndirici bukletləri, ümumi təhsil məktəblərdə, eyni zamanda əhali arasında biz payladıq və burada qidanın qəbul olması ilə bağlı əsasən idman federasiyalarda, çünki mən Azərbaycan Respublikası Fəxri Bədən Tərbiyəsi idman işçisiyəm, karate üzrə və şərq döyüş növləri üzrə idman ustasıyam, SSR-in vaxtından və bir günlərdə fəaliyyətimi davam etdirirəm. Yəni, mən bilirəm fiziki, psixoloji hazırlıq nədir, daxili inam nədir. İşin içində olan bir adam kimi artıq. İşin içində real olduğum kimi mən danışıram, nəyə görə bir müəllim kimi danışıram. Yəni, və bütün debatlarda olmağımla bağlı da, hansısa müəyyən proqramların qəbul olmasında da öz fikrimi bildirmişəm. Milli Məclisdə idman haqqında qanunda və bir gün qida ilə bağlı, bir günləri idmançılarımız psixoloji hazırlıqla bağlı bütün federasiyalarda belə deyək, könüllü olaraq və yaxud əlavə bir psixologların olması, məsələn, qalibləri qalib edən psixologlardır. Məsələn, hansısa bir tatamiyə çıxanda, hansısa bir döyüşə çıxanda, əgər onun psixoloji hazırlığı yoxdursa, o insan qələbə çala bilməz. Eyni zamanda müharibə dövründə. Bugünkü gündə müharibə gedən ölkədə bugünləri həqiqətən psixologların olması vacibdir və bugünləri Müdafiə Nazirində bu artıq, belə deyək, var. Çünki Azərbaycan Respublikasının Prezidenti, Azərbaycan Ali Silahlı Qüvvələrinin Ali Başkomandanı İlham Əliyev cənabları bir Müdafiə Nazirliyinə lazımı olan, məsələn, yox sözü yoxdur ki, bugünləri təmin olunub və bugünləri müasir tələblərə, ordu standartlarına cavab verən texnikamız bugünlər Azərbaycanda var ki, özünüz də görürsünüz ki, bugün döyüş hansı istiqamətdə gedib. Və bu döyüşdə də fədakarlıqla, cəsarətlə döyüşən insanlar həqiqətən bizi sevindirir və bugünlər ruh yüksəliyi var. Və bugün, abasın, mən nəzərinizə çatdırım ki, ilk olaraq bugünləri səfərbərliklə bağlı mən könüllü olaraq, deməli, Səfərbəli çağırış xidmətinə müraciət etdim və mən də könüllü olaraq yazıldım. Eyni zamanda bizim Gənc Vətənpərvərlər İctimai Birliyinin çoxsaylı üzvləri artıq qəbul olmuşdu. Onlarla da telefon danışıqları aparılmışdı. Yəni, biz hər bir zaman ehtiyatda olan bir zabit olaraq mən danışıram ki, hər zaman döyüşə hazırıq. Döyüşə hazır olmaq üçün də daxili dinam, daxili inam və daxili duyğu lazımdır. Daxili duyğu, inam olmayan, cəsarət olmayan, mərdliyi özündə hiss etməyən heç vaxt döyüşə qatıla bilməz. Hər bir Azərbaycan vətəndaşı bugün öz ölkə başçısının yanında olmalıdır və torpaqlarının işğaldan azad olması istiqamətində var gücü ilə çalışmalıdır. Müqamət müəllim, məncə bundan sonra sizin işləriniz daha çox olacaq, daha böyük layihələr gerçəkləşdirəcəksiniz. Çünki qələbə bizimlədir, qələbə yaxındadır. Güc birlikdədir. Bundan sonra necə? Artıq planlar qurursunuzmu ki, hansı işləri reallaşdıracaqsınız? Bax, bilirsiniz, bugünkü gündə vətənpərvərlikdən söhbət gedirsə, vətənpərvərlik mən hesab edirəm ki, ailədən başlamalıdır. Bugünləri torpaq sevənlikdən söhbət gedirsə, torpaq Torpağı qorumaq müqəddəs bir tordur. Torpaq anadır, torpaq vətəndir. Torpağı olmayan insan necə müstəqillikdən danışa bilər? Və eyni zamanda mən bir dənə də məsələyə toxunmaq istəyərdim ki, bugünkü gündə əgər valideyn öz övladını vətənpərvər ruhda böyütmürsə, onun günahıdır. Hər bir sahəni ümumi təhsil orta məktəbləri atmaq olmaz. Hər şey ailədən başlayır. Və bir günləri vətən sevgidən söhbət gedirsə, türklərin bir gözəl sözü var. Asılsa bir bayırda bir səs küy varsa, deyir, cocuq, al əlbə, odlu silahı, çıx bayıra gör nə səsdir. Bir günləri qonşu dövlətdə
tutaq ki, Çeçenistanda gənclərimizi, yeni yetkilərimizi uşaq anadan olanda gözünə baxır, danışır. Və gözə baxmaq üçün, o göz istiqaməti seçmək üçün baxışlarla onun yüzünə su atır. Yəni, su atır ki, baxışlar göz, həmişə gözə baxsın. Çünki insan rəqibi, düşmənin gözünə baxıb onu məğlub etmək olar. Və bugünkü gündə psixologiyanın da ən böyük amillərdən biri, mən deyərdim ki, atılan addımlar psixologiyadır. Və mən qısa demək istəyərdim ki, Amerika kimi nəhət dövlət, belə çox salih inuslar bugünləri ünsiyyət formasını seçir. Dördüncü istiqamət. Dördüncü istiqamət ünsiyyət, yanaşma istiqamətidir. Yəni, bugünkü gündə əgər döyüşdən əlavə, bugünləri psixoloji amillərdən biri ünsiyyətdir ki, ünsiyyət qurub onu məhv etmək. Yəni, bugün internet şəbəkələrində mən deyərdim ki, izoloji müharibəsi olmalıdır. Bugünləri Facebook səhifəsində şəkil çəkib paylaşmaqla bu müharibənin, mən deyərdim ki, addımı dövür. Və bugünləri mən çox sevinirəm ki, bugün internet şəbəkələri bağlanıb. Yəni, fərqinə varmadan paylaşımlar edirlər, amma nə yaxşı dərhal qarşısı alınır. Çox qarşısı alındı. Bu ölkə başçısının addığı addım, eyni zamanda əlaqədar təşkilatlar bu internet şəbəkəsinin bağlanmasında biz deyərim ki, qələbəyə doğru biz irəlilədik. Çünki dırnaqarası bizim, belə deyək də, daxildən də düşmənlərimiz var ki, hansısa bir müəyyən məsələlər qələbələrimizə manəçilik edirlər. Fərqinə varmadan da paylaşım edənlər var, amma hər şeyin ciddiyyətinə varmaq lazımdır. Murad müəllim, sizə təşəkkür edirik. Çox sağ olun ki, bizlə bərabər oldunuz. Mən hesab edirəm ki, qələbə bizimlədir. Gənclərimizi hər bir zaman vətənpərvər ruhda böyülməsinə çağırıram və idmanın bir növü ilə məşğul olmağa mən dəvət edirəm. Çünki fiziki, psixoloji hazırlıq olmayan insan, barmağında gücü olmayan insan, ayağında gücü olmayan insan nə betər sürə bilər, nə avtomatdan, nə hansısa bir silahdan istifadə edə bilər. Ona görə də bugünkü bir dövrdə gənclərimizi idmanın bir növü ilə ştanga ilə, boksla, kimboksla, karate ilə məşğul olmağı mən belə arzu edərdim. Çünki ilkin hazırlıq bundan başlayır. Və bir dənə də belə deyək, bir təklif olardı təklifdən də. Bu günləri yeni təhsil naziri formalaşır və mən arzu edərdim ki, bu günləri ümumi təhsil məktəblərində hərbi dərs saatlarının artırılması ən vacib amillərdən biridir. Eyni zamanda müasir tələblərə cavab verən plakatların məktəblərdə saxlanması və döyüş söhbəti gedirsə, istismardan çıxmış silahları orta məktəbdə şagirdlərə onu, belə deyək, göstərilməsi və sökülüb yığılması, yığılır. Ancaq müasir tələblərə cavab verən silahların olması vacib məsələlərdən biridir. Çünki biz Sovet vaxtında biz bunu görmüşük və hərbi dərs saatları necə keçirilməsini... Yəni, belə bir təcrübə olsa, bəli, üstünlük olacaq. Çox üstünlük olar, çünki gənclərimizin həqiqətən bugünkü gündə vətənpərvərliyi çox yüksəkdir və bir günlər xalq sevindirici xalq kimi bütün, belə deyək, Respublikamızın bütün bölgələrində, əgər evlərdə Azərbaycanın üç rəhli ay ulduzlu 8 küşəli bayrağı asılırsa, Türk bayrağı ilə bir yerdə dalğalanırsa, deməli, qələbə bizimlədir. Və mən sizə bir təşəkkür bildirəm, qələbə naminə Şurada, meydanda, çünki mənim uşaqlığım o bütün o ərazilərdə gəzmişəm, görmüşəm, Azərbaycanın ayrılma hissəsi, döyünən ürəyi, Azər Qarabağın beşi Şurada, meydanda qələbə naminə görüşənə dək. Sizə inanırıq və bugünün çox yaxında olacağına da böyük ümidlər bəsləyirik. Təşəkkür edirik, çox sağ olun. Siz də sağ olun. Thank you.
Nərim xanım, xoş gəlmişsiniz. Salamlayırıq sizi. Çox sağ olun dəvətiniz üçün. Çox xoşdur. Yəni ki, siz də təsdiqləyəcəksiniz. Vətənpərvərlik mövzusu hər bir Azərbaycan vətəndaşı üçün daim aktual olub, amma bu günlərdə daha da aktualdır. İfanızı gördük. Elədir. İfanızda o hiss olunur ki, ürəkdən oxuyursunuz. Yəni, musiqi vasitəsilə vətənpərvərliyi aşılamaq. Bu barədə danışaq. Bilirsiniz, mən üçün önəmlisi nədir? Ümumiyyətcə, hər bir hissi, yaşadığın hissi, əgər sən səhnə adamısansa, sən musiqi ilə nəyəsə çatdırırsansa, sən onu emosiyayla çatdırmalısan. Tək musiqi yox, ifa, səs, emosiya. Və xüsusilə, əgər biz vətənpərvər mövzusuna toxunuruqsa, bu qanda olan bir hissdir. Bu süni bir his deyil. O hardansa gələ bilməsən, bununla doğulursan. Amma bu hissi daima dəstəkləmək və bir növ yetişdirmək üçün mütləq ki, mən elə hesab edirəm ki, vətənpərvərlik mövzusu gündəmdə olmalı həyatımızda və vətənpərvər musiqi çox səslənməlidir. Mən çox təəssüflənirəm ona ki, böyük işlər görürük, böyük gözəl mahnılar yazılır, lakin onlar hansısa nadir günlərdə səslənilir, çox təəssüf. Çünki əgər biz daima olaraq vətənpərvərlik mövzusunu özümüz özümüzə xatırlatsaq, gənclərimizə, bizim vətənpərvərlik ruhumuz bir millət olaraq daha da yüksək olacaq. Yəni, mən günün musiqisinə çevrilməlidir belə. Bəli, bəli, gündəlik şəkildə səslənməlidir, haradasa səslənməlidir, o qədər vasitələrimiz var. Mütləq ki, bu bir yada salma kimi olmalıdır. Yəni, bunsuz necə yaşamaq olar ki, əgər xüsusilə bizim Qarabağ məsələmizi nəzərə alaraq, yəni bunu, bütün bu situasiya nəzərə alaraq, biz bunu heç vaxt unutmamalıyıq. Bilirsiniz, 90-cı illərdə yaşayan, o dövrdə dünyaya gələn, ondan öncə dünyaya gələn insanlara bu mövzu yaxındır. Biz bu bütün bu müharibəni görmüşük elə deyək. Amma 90-lardan sonra dünyaya gələnlər daha gənc nəsillər. Amma onlar birbaşa toqquşmayıblar o məsələyini, bilmirlər. Amma bugünkü gündə artıq toqquşublar. Məncə bu tarixi yaşayırlar. Bundan sonra o vətənpərvərlik hisslərinin əsl fərqinə varacaqlar. Bəli, istəməzdik əlbəttə ki, heç kim istəmir, heç vaxt istəmir ki, müharibə olsun. Amma əgər bizim torpaqlarımızı geri qaytarmaq yeganə üsulu budurmu? Deməli, yalnız belə olmalıdır, müharibə olmalıdır. Nərmin xanım, hər bir yaradıcı şəxs, misal üçün, deyə bilər ki, torpaqlar alınsın, mən hər hansı bir ifanı təqdim edəcəm, mən bu işi görəcəm. Bəs sizin necə elə bir məqsədiniz, arzunuz var ki, torpaqlarımız təbii ki, qayıtmaq üzrədir və qayıtdıqdan sonra, misal üçün, hər hansı bir işi görəcəksiniz, hər hansı bir ifanızı, klipinizi, yəni bir məqsəd, plan ola bilməz ki, olmasın. Bilirsiniz, bu son illər ərzində mənim çoxlu bu cür planlarım, məqsədlərim olub və həyata keçirməkdədirlər. Yəni, həyata keçirlər. Məsəl üçün, bu Qələbənin yolları mahnısını 2018-ci ildə təqdim etdik, aprel döyüşləri zamanı. Ən elə bir qızğın bir məqamda. Atəş mahnısını hazırladıq Ceyhun Zeynalov Cin adlı ifaçı ilə birgə. Artıq onun klipi də 2 gündür ki, 2-3 gündür ki, demək olar ki, təqdim olunur. Tam zamanında təsadüf edir. Tam zamanında. Yəni, bu mövzu bizə
hərə belə ara bir gəlmir. Bu bizim daxili hissimizdir. Bu mütləq olmalıdır. Daimi yaradıcılığınızda müşahidə olunur bu mövzu. Bəli, bəli, həmişə daimi olaraq müşahidə olunur və sadəcə arzum var ki, bir gün Qarabağda konsert verim. Bu çox böyük arzumdur. Çünki son illər ərzində mən hərbi hissələrdə çox olmuşam. Özüm də zabitəm, özüm də Dövlət Sərhəd Xidmətinin vokalistiyəm və baş leytenantam. Ona görə də mən bu illər ərzində çoxlu səfərlərim olub. Mən əsgərlərimizin qabağında çoxlu ifalar etmişəm. Motivasiya edirik biz onları ruhlandırırıq. Onların yəni, yüksəltmək məqsədi ilə biz onların yanındayıq daima olaraq. Və ona görə də bu cür işlərimiz onsuz da inşallah olacaq. Amma çox istəyirəm ki, Qarabağda konsert olsun. Çox. Məncə bu tez bir zamanda həyata keçəcək bir arzulardan birinə çevriləcək. Sizə uğurlar dilirik, Nərim xanım. Çox sağ olun ki, bizlə bərabər oldunuz. Çox sağ olun. Dostlar, daim vurgulanır ki, vətənpərvər olaq, gənclərdə vətənpərvərliyi aşılayaq, gələcək nəsillə bu mövzuda kifayət qədər dəyərli məlumatları ötürə bilək. Amma bugünkü gündə göstərilən şücayət, əldə etdiyimiz nəticələr bir daha onu göstərir ki, ordumuzda, əhalimizdə, bütöv Azərbaycanda vətənpərvərlik abuhavası yüksəkdir. Elə bu abuhava ilə də verilişimizi yekunlaşdırırıq. Sağ olun, sağlıqla qalın.